ci təsvirə gətirəndə Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyır, tanıyır. Vura e, humanitar yardım göndərir, Azərbaycanla razılaşdırılmır. Üstəlik 3000 km Azərbaycandan orda kənarda yerləşən Fransa ora yardımlar göndərir. Hansı ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyata bilə və Azərbaycandan razılaşdırılmadan istəyir ki, o tırları ora Xankəndə göndərsin. Mənim üçün Qarabağ məsələsi bitib. Orda baş verənlər təfərrüatdır. Yaranmış geosiyasi vəziyyət onu göstərir ki, dünyada yeni düzən qurulur. Bu sözləri Kanal 13-ün efirində çıxışı zaman işgencələrə lehinə komitənin sədri Fikrat Cəfərlı söyləyib. Hansısa qüvvə Azərbaycanı Qərbdən kənarda saxlamaq istəyir. Və ona görə də Xankənddə baş verənlərdən istifadə edib Azərbaycana təzyiqlər edirlər deyə. O alav edib. Biri siz mənim üçün şəxsən Qarabağ məsələsi bitib. Burada baş verənlə təfərrud Azərbaycan hökumətinə kimlər isə təzyiq eləmək istəyir və sair və sair. Bəli axır hansısa bir e, belə deyək ki, bu birligə qoşulmaqdan çəkindirmək istəyir və və digər məsələlər ola bilər, bu siyasi məsələ ola bilər və qar almış küə siyasət vəziyyət də onu diktə eləyir ki, yeni düzən qurulur dünyada və orada kimlər isə Azərbaycanı hansısa belə deyək, bu, qərbdən kəndlər, Avropadan kəndlər, hansısa birliklər də qoşulmağın istəmlər ona görə hansısa formada təzyiqlər elənmək istəyirlər. Görünür hökumət bunları hesablayır və o beynəlxalq təşkilatlar da bu güclər də belə deyək də dünyanı idarə edən güclər də bunları bilir. Ona görə bu mən bu Xan kəndində baş verən bu e, tırş olsundan istifadə edib Azərbaycan Hansa təziqlər eləmək istəyir. Onun üçün də mən bu məsellərə çox dərindən getmirəm, çünki mənim sivil fəaliyyətim insan hüququrlarla bağlıdır. Amma e, belə deyək, vətəndaş mövqeyin olaraq onu mən bildirmək istərəm ki, bu məsələdə Azərbaycan hökuməti mövqeyə çox dəqiq, belə də şəffaf və səlisdir. Çünki E, ci təşəvvürə gətirəndə Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Tanıyır. Bura e, humanitar yardım göndərir. Azərbaycanla razılaşdırılmır. Üstdəlik 3000 km Azərbaycandan orda kənarda yerləşən Fransa bura yardımlar göndərir. Hansı ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyata bilə. Və Azərbaycandan razılaşdırılmadan istəyir ki, o tərəfi ora ki xan çəndinə göndərsin və heç kimlən də belə deyək də hesablaşmasın. Bax belə beynəlxalq hüququn bu dərəcə ayaq altına atıldığı bir məqamda çox çətindir. Yəni Azərbaycanın yerləşdiyi bu coğrafiyada dördən də çox belədək qaynar hadisələr baş verir və mən bütün bax bunların fonunda yəni mən bu daxili məsələlərindən bağlı çox narahçılığım var. Çünki ehtiyac olmayan həbslər var, zərərət olmayan həbslər var. Hansdır o həbs edirdi ki, o adamlar, ki o adamlar şəhirdə qoyurdu ya. Şəxsi müxalifətçilik eləyir və sair belə axı mübarizəsini aparır. Azərbaycanı demokratlaşdırmaq istəyir. Və hansısa digər sahədə Azərbaycanla bağlı öz düşüncə proqramlarını həyata keçirmək istəyir. Buna görə insanlar tutmazlar. Buna görə insanları tutmaq olmaz.